gelen şerhçi sayede tam orta mezhep ölçe başçısı İlham Ali Misal'ın üzerine esasen istifadeye verildi. 353 mezhepte 94 şagird təhsil alır. 131 müəllim fəaliyyət göstərir. Məktəb bu il 30 şagird ali məktəbə qəbul olunub. Məktəbdə şagirdlər üçün hər bir şəraitlər yaradılmışdır. 2 saylı tam orta məktəbin müəlliməsi, iftilasinin müəlliməsi Kərimova Məxburə. Uzun müddətdir bu məktəbdə çalışıram. Bu il bizə Prezidentimizin fərmanı ilə yeni məktəb binası tikilib, təhvil verilmişdir. Məktəb çox gözəl, bütün şəraiti ilə təmin olunmuş məktəbdir və biz çalışırıq ki, bu məktəbdə Prezidentimizin etimadını doğrularaq, vətənimizə, xalqımıza layiqli evladlar yetişdirək və xalqımızı ixtiyarına verək. Qoy vətənimiz həmişə yetişdirdiyimiz şagirdlərlə, evladlarla bizim rayonumuz fəxr eləsin. Səməd Şahlaroğlu, Əvəz Zeynalov, Bakı FM Az Radio.